Tarix doğrudan da seçilmiş şəxsiyyətlərin tərcümə halından ibarətdir. Abidələr dünəndən sabaha, sabahdan gələcəyə atılan körpüdür. Abidələr kimi əbədiləşən şəxsiyyətlər bəşər övladına örnək mənbəyi olduğundan, onların fəaliyyəti mənsub olduqları xalqın tarixinin müəyyən dövrünü əks etdirir. Bu mənada onların hər biri özlüyündə bir abidədir ki, mənsub olduqları elin, xalqın kimliyini təsdiq edirlər. Tam artilleriya general-mayoru, böyük sərkərdə Səməd bəy Mehmandarovun, iki dəfə Sovet İttifaqı qəhrəmanı, tank qoşunları general-mayoru Həzi Aslanovun adları Lənkəranın tarixində ehtiramla çəkilir. Generalın ev muzeyi 1969-cu ilin 9 mayında, qələbə günündə fəaliyyətə başlayır. İlk vaxtlar muzeyə Həzi Aslanovun həyat yoldaşı Xavər xanım rəhbərliyi edir. Muzeyin ekspozisiyası 5 otaqdan ibarətdir. Bu otaqların hər biri böyük sərkərdənin həyatına və döyüş yoluna işıq salır. Eyni zamanda generalın yaşadığı dövrün tarixi muzeydə nümayiş olunan qiymətli və maraqlı eksponatların simasından aydın görünür.